şey ola. Bunu Allah götürecek. Şahsen özüm zengin elde işıkçım. Diyorum hansı küçük elde, diyorum yattan çıkan bir yer. Yersizler küçesiydi. Xaçmaz rayon Çingiz Abdullayev küçəsinin bir qrup sakinləri etiraz ediblər. Sakinlərin etirazına səbəb yaşadıqları küçənin yolunun bərbad, yollarının isə işıqlandırılmadığından giləylənir. Sakinlər bu yola pul ayrıldığını, lakin pulun kimlərsə tərəfindən mənimsənildiyini, şəhər rəhbərliyinin isə bu küçə ilə maraqlanmadığını deyir və aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Mənim şikayetim budur ki, bu şehit küçəsidir. Buna baxan yoxdur. Yollar parçıqdır. Gölməkələrə bax, asfalt eləmirlər. Qazı gətirib qoyurlar burada, işıq da burada çürüyür. Dəyəz torba çürüyür. Kim başını çürüyəcək bilməyəm, kim can verəcək. Mən xəstə arvadamdır. Altı şəkərlə gezirəm, ürəyim xəstədir. Gəlib baxan yoxdur. Gitmişəm işıq idarəsini şikayet eləmişəm, baxmır. İcraya gidirəm, baxmır. Hələ gələcək, baxacaq, ancaq baxan yoxdur. 10 ildir şikayet edirik, şikayetinizə baxan yoxdur. Şəhər tərəflə, dəbir altında xeyli fərq var. Elə bil ki, biz adam yerinə qoymurlar. Vaxtında qaz gəlmir, vaxtı-vaxtında işıq olmur. Bu yola görə 10 ildir hər yerə müraciət eləmişik. Prezident aparatında da yazmışıq, nazirləri də yazmışıq, hər bir yerə yazmışıq. Amma ki, baxan yoxdur. Heç bir şikayetimizə əməl olunmur. Şəhsəddin müəllimin dövründə Bakıda qərar gəldi ki, bu küçə asfalt olunsun, amma asfalt olunmadı. Küçə də şəhid küçəsini daşıyır. Küçənin sol tərəfdəki yolda asfalt olunub, qabağdakı küçədə asfalt var, amma 50 metr yer var ki, o 50 metr yerdən gölməçədən uşaqlar məktəbə gedə bilmirdi. Keçmək mümkün deyil. Bir 50 metr yeri o vaxt Şəmsəddin müəllim asfalt eləmədi. Biz xahiş edirik ki, bizim bu şikayətimizə baxılsın, küçə asfalt olunsun. Ben de şehit bakçıyım. Bakan yok diye icra hükümetine gittik. Erde yadır koymuş. Oraya Bakı'ya da göndermişik. Ne baktıcam böyle olacak. Stolbalar da da. Mamam da yaltık bir belediyen gelirdi, danışırdı, gedirdi, gelirdi, atlat oldu. Olunmadı. Bakılmır ki. Fehmet'i de getirmiş. Arvat görmədi. Oğulları asfalt çəkdilər, dedik ki, buranı da çəkin, hə, gələcək, gələcək, gəlmədilər. Hələ ondan da getdi, hə, Şəmsəddin müəllimin yanına getdik, dedik, çəkəcəklər, olacaq, asfalt olacaq. Bu vaxtıcın da yoxdur, asfalt olacaq, yoxdur. Qalmışıq palçığın içində. Nə qaz var, nə, bir də işıqları sönür. Hələ bil ki, bura nədir, dəmir yoluna bu tərəfə baxan yoxdur, iladır bu küçəyə. Bu küçə hardan gəlib bilinmir. Şəhərin içində hala düzəltirlər, şəhərin içində. Prezident gəlir, şəhərin içində baxır, içəri girməyə qoymurlar. Gəlib baxıb, gəlib buralara baxmırlar, görmürlər buraları. İcra gəlib buraları gəlmir, maraqlanmır kəsib adamlarla. Bu qara millətlə baxan yoxdur. Ne şey ola? Bunu Allah götürəcək. Bizdən girəndə işıq üçün qaz çox şikayətimiz o, bizdə bir qablar yoxdur küçədə. Zibil kullanacak diyen de zibil pul verin. Bu kapı biz de yedek bir arayış almak için gelen bir de zibil pulunu bir sonra arayış vereceğim. Ben şahsen özüm zengin yanında işçiyim. Diyorum hansı küçü diyen de diyorum yattan çıkan bir yer. Yersizler küçesi. Yeter diyeyim sana yattan çıkan şehir. Üçüncü sort, dördüncü sort ahali yaşayan yer. Ve biz böyle gündeyiz de yani bizim şeraitimiz odur. Yattan çıkan bir yer. İsmail Kerem dinledi. Bir de zibir, elinde klok nerede? Şehre geçen klok nerede zibir yapar batırsa. Geçer bir yer geçer koy, bir çam atır. Zibir kulusu cehenneme. Bırak kalmaya gelirsen zibir kulu istiyor. Ben yaparım ona zibir atırım elimde. Zibir kulu vermeli. Niye vermeli? Bırakka vermeliler zibir kulu vermeyen de. Kalırsın dedi. Her gidende laf yakışı gelirsen, iğne de düşse yere her şey görünür bilinir. İğne de tapacaksın. Burada bir tane lambaşka da yoktu. Gece gelirsen korkursan ki ya üç tire gelecek ya ne bileyim ne dahil yıkılıp kıç ellerimizi şey, sındırmak da onlar. Buna göre ne bileyim bir tane lambaşka hiç olmasa sen o başında bir tane bir tane burada bir tane var ki fakir adam ayak altında görsün ki ara gelir. Yok da yoktu. Bu bir şey açanlar da bakıyor. Herkese lazım da gelir. Bu hükümet bu asfaltın vesayet ayrı. Bu vesayeti basayım yiyimler.
Yiyiblər basib yiyiblər, fakt yiyiblər. Hani bunu küçənə atmaqdı? Hani bunun pulu, hükümet vəsait ayrım, hani bu? Işıq pulu 5 manatdan kimi sındırırlar qapını xəstələrə adam. Işıq pulu ver yine. Işıq şimdi vəsait ayrım, ustol başında vəsait ayrım. Bu yol üçün de vəsait ayrım. Hani bunun pulları? Ne tutun bunları başınızda adama? Hükümet hem şəhət küçəsidir, hem de ki müharibə veteranı var. İkinci qalara, ikinci qalara. Su yığılıb qalıb burada. Baxan yox, deyən yox, heç bir şey. Palçıq içində. Yağış yağdı. İşıq, qazı, sulu da deyə bilmirəm. Heç olmasa bu asfaltı da olsa eləsinlər. Biz də bir gün yaradı. Uşaqlarımız düz əməlli məktəbə gedə bilsin. Hər şeyi qaldırılır. İşıq pulu qalxır, qaz pulu qalxır. Heç cəmaat dolana bilir. Lazım olanda elə kasıbların balası. Pulu qalxır. Əskər də gedəcək, balalarımız əskər gedəcək. Biz nəyə söz göndərəcəyik? Qoy iləsinlər bizdə, biz də üzü ağlatı xeyir göndərəmələrdir, şükürlərimizdə. Bu şəhid olanlar hamısı kəsibin baralarıdır.